gətir gələndə mənə imkan verin. Hanı mənə deyir ki, sən ona yaxın qoy. Niyə qoymuram? Nəyə görə qoymuram ki, mən dərdim ona sada deyir. Mən nə ayırıram prezidenti? Əgər cəmaatın qayağına qalırsa, bircə kəlmədə mən girəm deyim kəndin barəsində ki, nə olar, bizim kəndlə maraqlan. Kəmbə prezidentsin, Allah artıq eləsin, Allah sizi də böyük eləsin, Allah onu da saxlasın. Digə bizə də kömək versin, biz də ona sığınaq, Allaha sığınaq, ona sığınaq, deyək bizim də köməyimiz var. Tovuz rayonu Köpxənəvi kəndinin sakinləri sözün əsl mənasında mühasirədə yaşayırlar. Bir yandan yüksəklikdə yerləşən erməni postlarından gələn təhlükə, bir yandan da sosial çətinliklər və məmur laqeydliyi. Sakinlər sosial problemlər içində yaşam mücadiləsi aparırlar. Dəfələrlə problemləri ilə bağlı adiyyatı qurumlara müraciət etsələr də eyni cavabı alırlar. Gözləyin, düzələcək. Burada yaşayış dövücü bu son varın, bu müharibə başlayanına çox çətin vəziyyətdə yaşayır. Yalnız bizim yaşayışımız Allaha qalıb. Evimiz də bu vəziyyətdədir, heç bir yerində kömək yoxdur. Bir neçə dəfə prezidentə müraciət eləmişəm, heç yəni ki, cavab ala bilməmişəm. Rayonda da, rayon təşkilatı da baxmıyım. Neçə dəfə gelmişik ki, onun üstünə, yəni bizə qarşı heç bir köməkdarı yoxdur. Bax, belə, özcə də ki, yolumuzdaki çətin vəziyyətdədir. Üç post, bax, otana başımızın üstə post, üç yerdə, dörd yerdə erməni postu var. Gecə yuxumuz yoxdur, gündüz qərəlimiz yoxdur, başımızdan güllə yağır. Uşağımız xəstəliyə düşür, özümüz ürək ağrısı tapmışdır. Yolumuz yox, izimiz yox. Bir insan bizlə maraqlanmıyır ki, siz nə vəziyyətdəsiniz, nə tərişdə yaşayırsınız. Bakıya neçə yerə telqrama vurmuşam, amma prezidentimizi Allah saxlasın, sizi də saxlasın. Amin. Ta da böyük olsun. Neçə dəfə telqrama vurmuşam ki, mənim damım uçur, şəhid anasıyam. Elə bil öz anam, gəl mənim damımı tikdirin. Mənə iki taxta, iki şifir verməklə, mənim örüyüm uçur, içəri girin, görün, neçə yerdə güllə yeri var, neçə yerdə yağış yağır, vedraları düzürəm, sel su daşıyıram. Uşağım azara düşür, özüm azara düşmüşüm. Neçə yerə telqrama vurmuşam, heç kimdən kömək görmür. Yoxdur mənə kömək. Bacının yanına ne deyirəm, deyir, bizim davranmaya ixtiyarımız yoxdur. Yoxdursa məni köçür. Mən köçər gedər, birinə sığınaram ki, mənə imkan verin, mənə kömək verin, mən ölümü damı titirir. Məktəbi yoxdur, balin səsi yoxdur. Bir uşaq xəstələnəndə bunu ona mən görəm, ay maşın olanlar, atam sana qurban, anam sana qurban, 10 manatım almayayım uşağımı doktora. Biz gedir gəlirik ki, bizim yolu düzlədim. Bir qaz yerdə bizə gəlsin, bizim uşağımız, böyüyümüz bu yoldan zulüm çəkmir. Nəzərdəsiniz, nəzərdəsiniz, nədir nəzərdə olun? 3 ildir, 4 ildir, nəzər nəyə deyilir? Niyə işləmir? Niyə Şah dağına yollar istənir, asfalt tökülür? Buradan buraya yol işləmir. Ermənilərin mütəmadi olaraq açdıqları atəş altında yaşadıqlarını və neçə şəhid verdiklərini deyən sakinlər əlavə ediblər ki, ölkə başçısının Tovuza səfəri zamanı problemləri ilə bağlı ona yaxınlaşıb dərdlərini demək istəsələr də buna imkan verməyiblər. Orada güllü ilə vurur, içərdə anaları ona görə öldürmüşük. Güllü ilə vurur, içərdə palazları yandırmışdılar. Bunu da qoyurlar. Ne vəziyyətimiz burası? Bizim bir imkanımız, imdadımız yoxdur. Erməni bizi bax, deşik eləyib içərdə. Hər şey deyədi, bax, beləcə, təmiz güllənin altında qoyur. Bizim bir nə suyumuz var, nə yolumuz var, nə izimiz var. Bax, elə belə qalmışıq Allah oydu dedi. Bax, ermən o da oradadır. Işığı da çox xoxar tutmam oradan köpək şağata. Su da zulümdür, suyumuz yoxdur. Bir sıxarıntı buraqlar, gedək görkəziyim. Onun üstə bax, bu cəmahatda olanmıyır. Yəşə, biri damcı, biri gündə, bir vedrə, bir damcı, biri gündə. Yoxdur su. Vay, yenə də hamısı pis günlə yaşayır, döyüş eləyir, bax. Bizimkilər halqındadır. Ermənilərin postu buradadır, bax. Hə, bax, üç yerdə, dörd yerdə, bax, o yar boyu, dörd yer ermənilə postu. Bax, dörd yer o gördüyümüz postlar, bax, o meşənin ayrıqlarını, dörd yer ermənilə postu. Başının üstə durur. Neçə şəhid vermişik, neçə yaralanır, kızım yaraladı, yaralsızdır, otana gedib. Tovuzda bir, Allahlığa bir 30 manat, 40 manat pul alır, onunla uşaq dolandırır. Prezidenti gələndə mənə imkan verin, hanı mənə deyir ki, sən ona yaxın qoy. Niyə qoymuram, nəyə görə qoymuram ki, mən dərdim ona sada deyir.
Mən nə ayırıram prezidenti? Əgər cəmaatın qayağına qalırsa, bircə kəlmədə mən girəm deyim kəndin barəsində ki, nə olar bizim kəndlə maraqlan. Kəmbə prezidentsin, Allah artıq eləsin, Allah sizi də böyük eləsin, Allah onu da saxlasın. Digə bizə də kömək versin, biz də ona sığınaq, Allaha sığınaq, ona sığınaq, deyək bizim də köməyimiz var. Kəndin ən əsas problemlərindən biri də kənddə orta məktəbin olmamasıdır. Deyəsən, təhsil naziri Ceyhun Bayramovun Azərbaycanda belə bir kəndin olmasından xəbəri yoxdur. Yoxsa o, belə böyük bir səhvə yol verməzdi. Ümid edək ki, sujetdən sonra növbəti dərs ilində kənddə yeni məktəb tikilər. Kənddə 200-300-dən artıq adam var, uşaq var, böyük var, kənddə yaşayır da. Yoxdur, nə məktəb yoxdur, nə balinsa yoxdur, nə həkim. Uşaqlar məktəbə necə gedir? Dördü olurlar. Yol var mı, tapırlar mı? Bax, bu gəldiyim uçurum yollardan, yıxıla, dolaşa, zulümdür. Hara gedirlər? Əsriyə. Qonşu kəndə. Hə, bu əsriyə. Sakinlər bildirirlər ki, dəfələrlə Tovuz rayon icra başçısına müraciət etsələr də heç bir nəticə əldə edə bilməyiblər. Ona görə də son ümid yeri kimi ölkə başçısına müraciət ediblər. Ancaq Tovuz rayon icra hakimiyyətinin başçısı Məmməd Məmmədovun diqqətinə çatdıraq ki, vətəndaşların düşmən tərəfindən güllələnən evlərini təmir etdirmək, onların sosial problemlərini həll etmək prezidentin deyil, məhz icra başçılarının işidir. Görünür, Məmməd Məmmədov çox qocalıb. Arada unudur ki, prezident onu Tovuz'a icra başçısı təyin edib ya da başı öz kimyəvi dərmanlar biznesinə qarışıb. Bu arada Məmməd Məmmədovu biraz araşdırmağa, yaşını öyrənməyə çalışdıq. Amma alınmadı. Hər yerdən doğulduğu ili sildirib ki, birdən prezidentin radarına düşər və yaşlı kadr kimi işindən azad olunar. Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Və hər bir icra başçısını mən vəzifəyə təyin edərkən, onu qəbul edərkən ona bir neçə əsas istiqaməti göstərirəm. İnkişaf, quruculuq, səmərəli iş, təvəzzükarlıq və insanlara xidmət. Hər birinə, burada oturan bütün icra başçıları ki, mən təyin eləmişəm hamısını. Bəzi rayonlarda bir neçə dəfə dəyişmişəm. Nəyə görə? Çünki etimadımı doğrultmuyorlar. Hər birinə demişəm ki, gedin insanlara arxa durun, gedin köməkli göstərin, gedin hörmət edin insanlara. Amma bəzi hallarda mən bunu görmürəm, görməyəndə də tədbirləri görürəm. Bəzi hallarda məmurlar vətəndaşlara yuxarıdan aşağı baxırlar, onları saymırlar, onları təhqir edirlər, qudurqanlıq edirlər. Bütün bu hallar var, bunlar aradan götürülməlidir.